Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır, studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın urolog-androloqu Mirikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. 050-662-6992 nömrəsinə zəng edib, həkimin qəbuluna yazılın və böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz icbari tibbi sığorta xətti ilə qurtulun. Səhiyyə televiziyasının yeni gəldiyim vaxtlarda məhz koronavirus dövrü idi və o gündən bəri ən qorxduğum xəbərlərdən biri budur ki, insanlara yeni pandemiya başlayır xəbərini verim və bunu əsla istəmirəm. Lakin təəssüflər olsun ki, bugün səhərimiz məhz bu xəbərlə açılır və meymun çiçəyinin Afrikada geniş yayılması və digər dövlətlərə dalğanın paylanması bütün Ümumdünya Səhiyyə Təşkilatının rəsmlərini bir araya toplayıb və Tedros Ghebreyesus deyib ki, fövqəladə hal elan edir və nəticələr necə olacaq, hansı məbləğdə pul ayrılıb və ümumiyyətlə orada nələr müzakirə olunub bilmək üçün sujetimizə baxaq. Fövqəladə vəziyyət elan edildi. Ümumdünya Səhiyyə Təşkilatının sədri qərar verdi. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus Kongo Demokratik Respublikasında və Afrikanın getdikcə artan ölkələrində Mpox xəstəliyinin artmasının beynəlxalq səhiyyə qaydalarına uyğun olaraq beynəlxalq narahatlıq doğuran ictimai sağlamlıq fövqəladə vəziyyətini təşkil etdiyini müəyyən edib. Baş direktor komitənin iclasını hesabatını bölüşəcək və komitənin məsləhəti əsasında ölkələrə müvəqqəti tövsiyələr verəcək. Beynəlxalq narahatlıq doğuran ictimai səhiyyə fövqəladə halı elan edərkən Dr. Tedros deyib ki, yeni meymun çiçəyi dalğasının yayılması ciddi narahatlığa əsas verir. Mpox 10 ildən artıqdır ki, qeydə alınıb və bu müddət ərzində hər il bildirilən halların sayı durmadan artır. Keçən il bildirilən hallar əhəmiyyətli dərəcədə artdı və artıq bu il indiyədək bildirilmiş halların sayı keçən ilki 15600-dən çox hadisə və 537 ölümlə nəticələnib. Dərhal genişlənməyə imkan verməmək üçün Ümumdünya Səhiyyə Təşkilatının fövqəladə hallar üçün nəzərdə tutulan fondundan 145 milyon ABŞ dolları ayrılıb və yaxın günlərdə daha çox vəsait tələb olunacağı bildirilib. Daha bir yeni tədqiqatla qarşınızdayıq. Bu dəfə isə xərçəngə yoluxan kişilərin sayı 2 dəfə artacaq proqnozu ilə baxaq görək alimlər bu neqativ proqnozu niyə verirlər? Kişilərin xərçəngdən ölmə nisbəti 2 dəfə artacaq. Avstraliyalı alimlər 2050-ci ildə kişilər arasında xərçəngə tutulma halları ilə bağlı araşdırma aparıb. Araşdırmanın nəticələrinə əsasən alimlər belə qənaətə gəlib ki, 26 ildən sonra bütün dünyada kişi əhalisinin xərçəng xəstəliyindən ölüm nisbəti demək olar ki, 2 dəfə artacaq. Mütəxəssislər xərçəngə yoluxanların sayının 2022-ci ildə 10.3 milyondan fərqli olaraq 2050-ci ildə 19 milyona yüksələcəyini proqnozlaşdırıb. Eyni zamanda onlar qeyd edib ki, ölüm göstəricisi 2 dəfə artacaq, 5.5 milyondan 10.5 milyona qədər. Avstraliyalılar 185 ölkə və ərazidə 30 xərçəng növü ilə bağlı statistikanı öyrəndikdən sonra əldə etdikləri nəticələri müqayisə edib. Alimlər hesab edib ki, 2050-ci ildə ən çox yayılmış xərçəng növü ağciyər xərçəngi olacaq. Ancaq xəstəliklərdə ən böyük artım prostat xərçəngi göstəriləcək. Təbib məhəllələrdə insanları müayinə eləməyə davam edir və sizə əvvəlcə sağlam həyat, sağlam həyat layihəsi haqqında danışmışıq. Bu dəfə isə layihə çərçivəsində növbəti aksiya Yasamal rayonu Məhəmməd Xiyabani küçəsində baş tutub və tibbi aksiyada vətəndaşlara terapevti, kardioloji, oftalmoloji və digər laborator tibbi xidmətlər göstərilib. Layihənin daha əhatəli və keyfiyyətli icrası məqsədi ilə əraziyə 2 mobil klinika avtomobili. Habelə baş verə biləcək təcili və təxirə salınmaz halların qarşısının vaxtında alınması məqsədi ilə təcili tibbi yardım briqadası cəlb olunub və bu barədə yəqin ki, siz də xəbərimizi izləmişdiniz və bir avtomobil götürülür, təbib tərəfindən ora bir çox həkimlər və eyni zamanda laborator, cihazlar təyin olunur və bundan sonra məhəllə-məhəllə gəzib insanları elə öz yaşadıqları yerdəcə müayinə edirlər. Eyni zamanda bildirilir ki, bu dəfəki aksiya zamanı 109
olduğunuz vətəndaşa icbari tibbi sığorta xəstəliyi üzrə Dövlət Agentliyinin xidmətləri zərfi çərçivəsində 200 adda tibbi xidmət göstərilib. Müayinələr zamanı 12 nəfərdən müxtəlif xəstəliklərin daha ağırlaşmış formalar müəyyən edilib. Sağlamlığı üçün ciddi təhdid olan xəstəliklərin bu gündəlik xəbəri olmayan vətəndaşlar dərhal təbibin tabiliyində fəaliyyət göstərən ixtisaslaşmış tibb müəssisələrinə yönləndirib. Təsəvvür edirsinizmi? Öz həyətinizdəsiniz, özünüzü sağlam bilirsiniz, təbibin nümayəndələri gəlir və müayinədən sonra məlum olur ki, ağır xəstəliyiniz var. Düşünürəm ki, bu təbibin son illər ərzində həyata keçirdiyi ən maraqlı və faydalı aksiyalardan biridir. Uğurlar arzuluyuruq həm təbibin rəsmilərinə, həm həkimlərə, eyni zamanda da vətəndaşlarımıza. Amma bununla bağlı sizin məhəllənizə təbibin mobil avtomobillərinin gəlməyini gözləməyin. İldə bir dəfə heç olmasa check-up müayinəsindən mütləq keçin. Ata-atın yanına bağlasan, həm rəngi olmasa da həm xasiyyət olar. Alimlər bu atalar sözünü elmi cəhətdən təsdiq ediblər, sübut ediblər. Məsələ burasındadır ki, xüsusən məktəblərdə uşaqların kimlərlə dostluq eləməyindən asılı olaraq gələcəkdə olan xəstəlikləri, psixoloji sağlamlıqları məhz bundan asılıdır. Birlikdə izləyək, çox maraqlı araşdırmadır. Ağıllı dostlar seçin. Bu, valideynlərimizdən daim eşitdiyimiz məsləhətdir. Rötgers sağlamlıq professorunun rəhbərliyi etdiyi bir araşdırma göstərir ki, dostluq etdiyimiz insanların geni psixikamıza təsir eləyir. Yeniyetmələr həm yaşıdlarının genetik quruluşu, narkotik və alkoqol asıllığı, uzun müddətli depressiya və narahatlıq riski ilə qarşılaşdıqda bu hallar onlara da təsir edir. Araşdırmanın nəticələri American Journal of Psychiatry-də dərc olunub. Yeniyetmələrin həm yaşıdlarının genetik təsiri nəzərə çarpacaq dərəcədədir. Xüsusilə ən güclü təsirlər yuxarı orta məktəb sinif yoldaşları, xüsusən də 16-19 yaşları arasında nəzərə çarpır deyə Rutgers Robert Wood Johnson tibb məktəbində psixiatriya kafedrasının dosenti və American Journal of Psychiatry-də nəşr olunan tədqiqatın aparıcı müəllifi Elizabeth Salvatore bildirib. Xanım kimi gözəlsizsə, bəy kimi yaraşıqlısızsa daha uzun ömrünüz olacaq. Bu da alimlərin dünyanı lərzəyə salan araşdırmalardan biri. Bir çox insanlar bu araşdırmanın nəticələrinə güvənmir, amma həmin tədqiqatçılar iddia edir ki, yoxlamışıq 40 ildən çox davam edən araşdırma nəticəsində və məlum olub ki, yaraşıqlı olan insanlar daha çox yaşayır. Baxaq. Gənc yaşlarından cazibədar olan insanlar xarici görünüşcə o qədər də şanslı olmayan həm yaşıdlarından daha uzun yaşayır. Arizona Universitetinin alimlərinin bu açıqlaması bəziləri üçün mübahisəli və hətta spekulyativ görünür. Bəziləri hətta bu nəticələrin necə əldə edildiyinə şübhə edib. Müəlliflər Social Science Medicine jurnalında tədqiqat haqqında ətraflı məlumat verib. Onlar 1957-ci ildə məzun olan 8386 Wisconsin lise şagirdinin həyatını ölənə və ya 80 yaşına çatana qədər izləyib. Nümunədəki insanların demək olar ki, 43% təqib müddətinin sonuna qədər vəfat edib. Məlum olub ki, məktəb illərində fotoşəkillərində ən az cəlb edici insan onlar daha şanslı, sinif yoldaşlarından daha qısa ömür sürüb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha çox maraqlı tibb məlumatı əldə edə bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.